Rusiyanın Yakutiya Respublikasında meşə yanğınları davam edir. Yanğın ümumilikdə 912 min hektar ərazini əhatə edib. Bu barədə ölkənin Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Məlumatda qeyd olunub ki, gün ərzində 16 min hektara yaxın ərazidə yanğın söndürülüb, 25 min hektara yaxın ərazidə yanğın lokallaşdırılıb. Yanğının söndürülməsi işlərinə 2000-ə yaxın insan və 200-dən çox texnika cəlb olunub. Kütləvi informasiya vasitələrində bildirilib ki, hadisədən əziyyət çəkən insanlara kömək etmək məqsədi ilə bir qrup şəxs vəsait yığmağa başlayıb. Toplanan pula insanlar üçün ərzaq, ehtiyac olan geyim, xilasedicilərə kömək məqsədi ilə alətlər, nasoslar, su boruları alınıb.